Heç də bütün insanlar əclof deyil. Bu sözləri Polşalı pedaqoq Yanush Korczak ölüm qatarına minmədən öncə Alman zabitinə demişdir. Onun yazdığı kitabı oxumuş zabit məşhur pedaqoqa qatara minməməyi təklif etmişdir. Yanush Korczak görkəmli polyak pedaqoqu və yazısı idi. 2-ci Dünya müharibəsi zamanı o Varşava Yahudi uşaq evinə rəhbərlik edirdi. Burada valideynini itirmiş onlarla yetim uşaq var idi. 1940-cı ildə o uşaqlarla birlikdə Varşava gettosuna yerləşdirildi. Burada olduğu müddətdə o dəfələrlə onun tərəstəçiklarları olan Almanların buranı tərk etmək təklifini rədd etmişdir. Pedoqog himayəsində olan 200-ə qədər yetim uşağı qoyub getməyəcəyini qəti şəkildə bildirmişdir. Baxmayaraq ki, onun üçün xüsusi sənədlər də hazırlanmışdır və o istədiyi dəqiqə getdonu tərk edə bilərdi. 1942-ci ildə uşaqların Treblinka ölüm düşərgəsinə göndərilməsi üçün göstəriş gəldi. Qatara minərkən iki uşağın əlindən tutaraq addımlayan Korçaka Alman zabitlərindən biri geri qayıtmasını təklif etmişdir. Anja Kapedogo bundan imtina etmişdir. 6 avqust 1942-ci ildə ölüm düşərgəsində o 192 uşaqla birlikdə qaz kamerasına daxil olub. Bu hərəkət böyük cəsarətin və himayəsində olan uşaqlara sonsuz məhəbbətin simvolu oldu. Yanış korçuğun hekayəsi təkcə peşə borcunun deyil, həm də unudulmaz insan sadiqətinin nümunəsidir.